Salam hörmətli izləyicilər. Gördüyünüz bu bitki çaşır bitkisidir. Buna çaşır otu da deyirlər. Bu gün mən bu bitki haqqında bildiklərimi sizinlə paylaşmaq istəyirəm. Çaşır bitkisi hansı bölgələrimizdə geniş yayılıb? Bu bitkidən xalq təbətidən necə istifadə olunur? Bunun haqqında danışacağam. Saçır bitci Azərbaycan da əsasən xızəyən quba qusar ağsür şamaxı ləri k yardımlı Naxtovanda eləcə də Şəxar olmuş rayonlarımızda Laçında, Kəlbəcərdə və s.ə geniş yayılmışdır. Adını çəkmədiyim digər bölgələrimizdə də bu bitci rast gəlməy mümkündür. Hal-hazırda mən çəkiliş apardığım mərazə Bakının Abşurun yarımadasıdır parazdədə çaşır bitkisi göründüyü kimi bitir. Çaşır otu yabanı alda bitir. Acı bir dadı var. Çaşır otunun yığım mövsümü aprel ayının onundan may ayının sonuna qədər bölgələr üzrə dəyişir. Bu gün aprel ayının 18-idir. Çaşır otunun Abşeron yarımadasında gördüyünüz kimi yığımının əsl vaxtıdır. Çaşırotu 1001 dərində dərmandır. Xalq təbəbətində çaşırotunun kökündən, gövdəsindən istifadə olunur. Bu otqanda şəkəri normallaşdırır. İştaha açıcıdır. İmmun sistemin gücləndirir. Köklərinin suda dəmlənməsi yaxşı qurdqovucudur. Uzunmüddətli öskürək zamanı faydalıdır. Ürək damar sisteminə, xüsusilə də ürək əzəllərinin möhkəmləndirilməsində müsbət təsiri var. Bakteriyalar, göbələk eləcə də şiş xəstəliklərinin əleyhinə təbii vasitə hesab olunur. Çaşırın kökünün kimyavi quruluşunda olan kumviresinanın bağırsaqlardakı qurdların təmizlənməsində böyük rolu var. Bitkinin daha çox təzə zoqlarından istifadə edirlər. Əsasən istusda pörtlədilib, duzlanıb yeyilir. Çaşır istusu da pörtlədəb soğanla qovurub üstünə yumurta vurub da yerlər. Çaşırın turşusu daha geniş yayılıb. İndi mən bunun haqqında sizə məlumat verəcəm bu turşunu biz necə hazırlayırıq. Çaşır yıldıqdan sonra yumşaqlığına görə çeşidlənir. Yəni yumşaq olanı qart olandan ayırırıq. Sonra onun yarpaqlarının təmizləyirik bu qaydada. Təmizləndikdən sonra zoğları yumşaqlığına görə yenidən çəkilənir. Su qaynadılır. Qaynar suda yumşaq zoğları 25-30 saniyə pörtlədib soyuq suya salırıq. Sonra qaynar suda biraz qartız zoğları 1 dəqiqə, 1 dəqiqə 20 saniyə pörtlədib yenə soyuq suya salırıq. Proq suda 1 gün saxlanılır. Sonra bir balon 3 litrlik qatığı 10 litr suda qarışdırıb çaşırın suyun süzüb üzərinə hazırladığımız həmin bayranı tökürük və 3 gün də bu ayranla saxlanılır. Ayran əvəzi pendir suyuda olar. Azər bölgələrimizdə pendir sülləndə istifadə edirlər. Saçı rayonundan çıxarılıb yaxşı-yaxşı yuyulur. Sonra 3 litrlik şüşə balonlara yığılır. 1 litrlik balona 5 qöləc qaşığı tuz. Tuz da hər türdən istifadə etmək olmaz. Biz buna turşu duzundan bir də daş duzdan istifadə edirik yena hər balona bir xörəc qaşığı üzüm sirkesi. Üzüm sirkesi əvəzi yar limonda istifadə edilənlər var, ancaq biz üzüm sirkesindən istifadə eləyirik. Əlavə edib sonra duzlu su düzəldirik. Bu duzlu su ilə də balonları doldurub ağzını bağlayıb sərin yerdə saxlayırıq. Və toşu özünü tutandan sonra biz bundan istifadə eləyirik.